44 günlük müharibə nəticəsində məhv edilmiş erməni əsgərlərinin hərbi geyimlərində yeni, maraqlı və düşünməyə vadar edən detallar aşkar olunub. Belə ki, sözü gedən hərbi geyimin şevronunun əks tərəfində xaç və həmin xaçın dörd bir tərəfində ümumi sayı 12 olan 3 nöqtə, xaçın altında isə Asala yazısı həkk olunub. 12 nöqtənin anlamı 12 xristiyan həvarisinə dəlalət edir. Qeyd edək ki, həvarilər xristiyanlıqda İsa Məsihin seçib xidmətə göndərdiyi 12 ardıcılıdır. Onların əsas vəzifəsi xristiyanlığın yayılması idi. Görünən budur ki, ermənilər bu müharibəyə dini don geyindirərək bir tərəfdən terrorçu xislətlərini örtbastır etmək, digər tərəfdən isə dünya xristiyanlığını müsəlman azərbaycanlılara qarşı mübarizəyə qaldırmaq məqsədi güdüblər. Ermənistan 44 günlük müharibə ərzində müxtəlif səviyyələrdə rəsmi Bakını terrorçuların xidmətindən Qarabağın erməni əhalisinə qarşı istifadə etməkdə ittiham edib. Burada isə əsas məqsəd radikal İslamçılıq faktorunu qabardaraq dünya ictimaiyyətini Azərbaycana qarşı yönəltmək və özlərinin Asala kimi təşkilatların xidmətlərindən istifadə etmələrini gizlətmək olub. Məlumat üçün bildirək ki, ötən əsrin 70-ci illərindən fəaliyyətə başlayan Asala erməni terror təşkilatının yaranmasında əsas məqsəd Qafqazda yaşayan müsəlmanlar və türklərin etnik təmizlənməsi olub. Çox da uzaq olmayan tarixi keçmişə nəzər salsaq görərik ki, sözü gedən təşkilat dünyanın müxtəlif ölkələrində bir sıra türk diplomatlarına qarşı terror faktları törədiblər. Terror təşkilatı Avropa və Amerika Birləşmiş Ştatlarında yaşayan erməni lobisi tərəfindən toplanılmış gizlin iyanələr hesabına maliyyələşdirilib. Ermənistanın 2016-cı il aprel döyüşlərindəki məğlubiyyətinin rəsmi İrəvan tərəfindən etiraf etməsini həzm edə bilməyən təşkilat həmin ayın sonlarında böyük bir qrupla əks hücum əməliyyatı həyata keçirməyə cəhd göstərib. Lakin Azərbaycan silahlı qüvvələrinin peşəkarlığı və sayıqlığı nəticəsində hücuma keçən qruplaşmanın böyük əksəriyyəti məhv edilib. Döyüş meydanından yaralı yoldaşlarını çıxara bilməyən terrorçu dəstə onları öldürərək geri çəkiliblər. Burada isə əsas məqsəd terrorçu qruplaşmanın erməni ordusundakı fəaliyyətinin ifşa olunmaması idi. Vüqar Ağayev, Baku TV.